Nə getsən ki? İndi o dəmir də o satasan pul al. Nə qədər pul alasan o? Sən taları məktəb oxuyur. Təhsil alsan bala dəmir yığırsan, getsən 2 manata, 1 manata satırsan. Məktəbdən bax sizin kimləri yayındırırlar. Görsən Satır rayonunun Dədə Qorqud kəndindəndir. Bax bu uşaqlar İmanovlar ailəsindən, əsl xalqımız. Yazıq uşaq neçə illərdir bax dəmir yığmaqla məşğuldur. Valideynlərinə çörək aparırlar. Bax bu uşaqların beləncə təhsildən yayındırırlar. Göz qabağında da bizim gələcəyimiz hamısı babayla ki, zir-zibirlə yaşayırlar. Bu uşaqlar niyə qoru uşaq pulu vermirlər aydakı? Uşaqlar məcburiyyət qarşısında qalıb, bu uşağın atası xəstədir, malicə alır. Uşağa heç bir yerdən ailələrinə gəlir mənbəyidir. Sosial yardım yox, uşaq pulu yox, təhsildən də yayındırırlar. Uşaqlar zibillikdən dəmir, bizon qabları toplamaqla məşğuldur ki, saçsınlar evlərinə, ailələrinə bir tikə də çörək pulu olsa aparsınlar. Və bizim gələcəyimizi hörmətli əziz xalqımız və bizim izləyicilərimizi bax bu cür məhv edirlər ki, bizim gələcəyimiz olmasın. Gələcəyimizin ali savadlıları, hansı bir icra başçısı ola bilər, hansı bir həkim ola bilər, müəllim ola bilər, nazir ola bilər, nazir müavini ola bilər. Bunlar imkan vermirlər ki, bizim bu cür qardaş balalarım, qardaşımız balaları, bacımız balalarının gələcəyi parlaq olsun. Bunlar da ali təhsillər alsınlar. Bunlar da hökumətdən işləsinlər, gələcəyimizi yetişdirsinlər. Ümumiyyətlə də imkan vermirlər. Demokratiya adı altında diktatura imkan vermir ki, vermir.